Məni dəstəkləyən əziz qardaşlarım, mənə edilən haqsızlıq qarşısında susmamanızı, müdafiə etməyinizi xahiş edirəm. Bu çətin prosesdə məni tək qoymayan şirkət rəhbərlərimə, işçilərimə və vəkillərimə təşəkkürümü bildirirəm. Hörmətli izləyicilər, sizlərdən ricam bu videonu bəyənib, paylaşaraq Mübariz Məsimova dəstək olmağı xahiş edirik. Oxu24.com xəbər verir ki, bu sözləri Palmali Holding şirkətinin rəhbəri həbsdə olan iş adamı Mübariz Məsimov sosial şəbəkədə qeyd edib. O, ədavətdə olduğu keçmiş işçilərinin yalancı şahidliyinə görə aylardır həbsdə olduğunu vurgulayıb. Artıq 103 gündən çoxdur ki, həbsdəyəm. Mənə qarşı böyük ədalətsizlik var. Mənə təsir edən odur ki, 5 il ədavət apardığım keçmiş işçilərimin yalancı şahidliyi ilə içəridə saxlanırlam. Sizdən soruşmaq istəyirəm. Böhtan ilə bir insanı zindana atmaq asandır. Elə bir formada təşkil olunmuşdur ki, mənim ədavətdə olduğum 5 yalancı şahidlərin sözləri ilə aylardır ictimaiyyəti çaşdırır və hələ də buna davam edirlər. Mən Türkiyə Cumhuriyyətinə və onun partiyasına xəyanət etməmişəm. Şübhəsiz ki, vətənimə də xəyanət etməyə cəhd etməmişəm. Bu vəziyyət məni çox narahat edir. Mənə təsir edənlərdən biri də odur ki, 5 xainlə eyni şirkətdə işlədim. Eyni çörəyi bölüşdük. Onlar heç mi vicdanlarını mühakimə etmirlər? Heç mi içərlərində Allah qorxusu yoxdur? Sentyabrdakı işimə baxan vicdanlı, qərəzsiz bir Türk məhkəmə heyətinə inamım sonsuzdur və bilirəm ki, günahsızlığım sübut olacaq. Mübariz Məsimov eyni zamanda vəziyyət barədə hər iki prezidentə məktub yazdığını, lakin heç bir cavab ala bilmədiyini qeyd edib.